Aparıcı Ella'da Eyvazova həmkarı Zaur Nəbioğlunu polisə şikayət edib. Buna səbəb Zaurun rəngarəng verilişində Ella'da haqqında səsləndirdiyi iddialar olub. Ella'da bildirib ki, həmkarı onu proqramına dəvət edəndə müğənni Pünhan Piriyevlə bir səhnəcik quracaqlarını söyləyib. Eyvazova Zaurun dəvətini qəbul edib və efirdə deyildiyi kimi Pünhanla bir səhnəcik qurulub, güya xanım aparıcının ifaçı ilə evlənmək istədiyi söylənilib. Lakin bundan sonraki buraxılışda Eyvazovadan xəbərsiz onunla bağlı yalan böhtan tərkibli ifadələr səsləndirilib. Belə ki, Zaur Piriyevlə Elladanın verilişdən birgə ayrıldıqlarını, aparıcının müğənninin maşını ilə getdiyini, daha sonra isə qəhvə içdiklərini deyib. Pünhanı isə bunu təsdiqləməsi üçün razı salıb. Bu proqramı izləyən Eyvazova həm Zaura, həm də Piriyevə yazıb, nə üçün yalan danışdıqlarını soruşub. Hər ikisinin də səs yazısını paylaşan aparıcı onların yalan danışdıqlarını etiraf etdiklərini bildirib. Səs yazısı da Pünhan hər şeyi ona Nəbioğlunun söylədiyini, onun təkidi ilə yalan danışdığını bildirib. Zaur Nəbioğlu isə səhvini qəbullanaraq Elladanın bunları Instagramda yazmamasını, proqrama çıxıb orada danışmasını istəyib. Xanım aparıcı bununla razılaşmayıb və polisə müraciət edib.